Salam əziz və dəyərli izləyicilərim. Bir daha hər birinizin bayramınız mübarək olsun. Günümüz xeyirli olsun. Hər bir evə bol, ruzi, bərəkət, xoşbəxtlik gətirsin. Bugün mən umaslı kəpə hazırlayıram. Bunun üçün bizə... Mən indi 2 porsiya hazırlayıram. 2 porsiya üçün 12 stəkan un, 2 ədəd yumurta, 500 qram kərə yağı, 2 stəkan qatıq, 2 vanil lazımdır. Siz əgər istəsəniz bir porsiya eləmək üçün 6 stəkan un, 1 ədəd yumurta, 250 qram kərə yağı, 1 vanil, 1 stəkan qatıq, 1 qabartma tozu. İndi umac hazırlayırıq. Qabartma tozunu soda ilə də əvəz etmək olar. İmitka qaynan oynayırsa? Getdi Mitkada. Baba. Babasından getdi. Hə. İndi gəlsin, gəl oynayarsın. Nə var İman qaqa? Yəqin babası hariyyət aparıbsa nə Mitkada? Kətə xamırını çox qatmırıq. Bir saat soyucuda saxlayırıq.
üçün içlik hazırlayırıq. Bunun üçün bizə 400 stəkan un, 400 stəkan şəkər tozu, 200 qram kərə yağı lazımdır. 1 ədəd vanil. Sen mi izleyinle? Sen için kırıldı. Yüzde iki defa kırıldı. Sen için bir tarafı kırıldı mı? Ha, bir tarafı kırıldı. Ya sen için o bir tarafı ne diyeyim? Sen için bir tarafı kırıldı. Ben için bir tarafı kırıldı. Şimdi sen mi aile o bir tarafı mı? Ben taraf kırıldı. Ben için. Direkçinin çeşi var. Sen için kırıldı mı? Ben için kırıldı. Buradan kırıldı. Ama bu tarafı kırılmadı. Ay sotto. Ay. Ya dur bakalım başkan. Akşama da tongal da hazır yani.
istəyib. Qamışdın da mı? Umut, sən ümidin ki qırıldı. İndi o biz tərəfindən bir açıq. Bir bunay. İndi ümid sən bunu elə. Tuna qayma ümidin. Ümidin ki qırıldı. Ümidin ki qırıldı. Umudun ki uddu. Ardaşı. Şuşu. Amma. Dada. Dada. Səsən dərəcəli sobada bişiririk. Thank you.
Size maysun. Hoş olsun. Bayramınız mübarek olsun. Sen adamın. Bütün hamın karşıdan gelen günkü bayram nerede? Noruz bayram nerede? Hamının bayramı mübarek. Amin. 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 Amin.